qidalarında qida rasionumuzun əsasını demək olar ki, meyvə-tərəvəzlər təşkil edir. Həmin məhsulların qida dəyərinin itməməsi üçün onların hansı şəraitdə saxlanması vacibdir? Mən özüm yuyulmamış vəziyyətdə soyuducuda saxlayıram. Elə daha yaxşı olur, daha yaxşı qalır, elə daha istifadəsi yaxşı olur. Tarla birliklərdə, kalçı qablardan meyvə saxlayırıq da, yuyulmamış halda. Lazım olanda bütün yumaq olur. Buzxanada da saxlamaq olur. Adətən qışda saxlayırıq, bəzən öbüşləri saxlayırıq. Mütəxəssislər bütün növ meyvə tərəvəzlərin soyuducuda saxlanmasını tövsiyə etmirlər. Əgər aldığınız məhsul bostan bitkisidirsə, məsələn, yemiş, qarpızı əvvəlcə günəş şüaları düşməyən quru mühitdə saxlamaq daha məqsədə uyğundur. Yalnız kəsdikdən sonra üzərini örtərək soyuducuda meyvə tərəvəz üçün nəzərdə tutulan hissəyə yerləşdirin. Meyvə tərəvəzləri soyuducuya yerləşdirməzdən əvvəl onu içərisində olan çürüklərdən təmizləmək lazımdır. Çünki məhsulun içərisində hər hansı bir xarab meyvə və tərəvəz varsa, bu digər məhsulların da tez bir zamanda xarab olmasını gətirib çıxaracaqdır. Çox soyuq temperaturda və ya çox isti temperaturda saxlanması bu məhsulların öz keyfiyyət göstəricilərini itirməsinə səbəb ola bilər. Çünki dondurucuya yaxın yerlərdə saxladıqda bu məhsulun donmasına və ya qapı kimi, soyuducunun qapısı kimi temperatur rejimi tez-tez dəyişə bilən hissələrdə saxlanması isə məhsulların bir qədər solğunlaşmasını gətirib çıxaracaqdır. Bəzən meyvə tərəvəzləri açıq şəkildə və ya polietilen selofanlarda da soyuducuda saxlayırlar. Meyvə tərəvəzlərin yararlılık müddətini artırmaq üçün ən yaxşı üsul bu məhsulları ya kağız paketlərə, ya da ki onu hər hansı bir parçaya bükməklə soyuducuya yerləşdirdikdə, bu artıq həmin məhsulların da yararlılık müddətinin artmasına səbəb olur. Çünki bəzən məhsulları paket içərisində ağzı bağlı şəkildə saxladıqda, bu paketin içərisində özünüz də onu şahid ola bilərsiniz, nəmli mühitin tərlərin əmələ gəlməsi səbəb olar və nəmli mühitə qeyd etdiyimiz kimi mikroorqanizmlərin sürətli inkişafına gətirib çıxara bilər. İstehlak zamanı soyuducudan çıxarılan məhsulların necə yuyulmasına diqqət etmək lazımdır. Bəzən sirkəli və ya sodalı sudan istifadə edirlər. Bu isə doğru deyil. Ona görə də məhsulu 5-10 dəqiqə ilıq suda saxlayıb, daha sonra soyuq suyla yumaq kifayətdir. Gülnar Sacıyeva, Şövqə Əzizov, Telesəhər.